Yaşat fondunun yaradılmasında məqsəd şəhid ailələrinin və hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən olunmuş şəxslərin sosial müdafiəsi sayəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi istiqamətində vətəndaş cəmiyyəti təşəbbüslərinin reallaşdırılması üçün müvafiq platformanın yaradılması bu sahədə şəffaflığın, hesabatlılığın və ictimai nəzarətin təmin edilməsidir. Bunu prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev Yaşat Fondu ilə bağlı keçirilən onlayn mətbuat konfransında deyib. O, fondda müharibədə yaralananlar və şəhid olanlar haqda tam məlumatın olacağını da bildirib. Yaşat Fondunun bir elektron platforması olacaqdır. Orada ailələr, şəhid ailələri və yaralılar haqqında məlumatlar olacaqdır. Və istənilən şəxs bu platforma vasitəsilə həmin şəxslərə yardım göstərə biləcəkdir. Yəni, mərkəzləşdirilmiş, şəffaf, ictimai nəzarətin və hesabatlığın olduğu bir platform olacaq Yaşat platforması. Ailələrimizə yardım göstərmək istəyən şəxslərin hər birinin bu platformada şəxsi kabineti olacaqdır. Ayırdığı iyanənin hara necə xərcləndiyini dəqiq görə biləcəkdir. Deməli, əsasən, Cənab Prezidentin fərmanına uyğun olaraq 4 istiqamətdə şəhid ailələrinin və yaralananların ehtiyacları müəyyənləşdiriləcək. Bunlar, deməli, istehlak krediti və digər borc ödənişlərinin qarşılanması, məişət şəraitinin yaxşılaşdırılması, müalicə və psixoloji dəstək xərclərinin ödənilməsi və təhsil xərclərinin ödənilməsi. Ehtiyaclar iki formada qarşılanacaq. İyanələr vasitəsilə yardım və crowdfunding əsasında yardım. Hansı hallardaca fond vəsaiti çatışmadıqda və yaxud da fondun fəaliyyət istiqamətinə, onun xərc istiqamətinə uyğun olmayan bir ehtiyac yaranarsa, bu zaman həmin şəxsin, yəni həmin ailənin razılığı ilə onlar haqqında məlumat və onun ehtiyacı barədə məlumat həmin bu Yaşat fondunun elektron platformasına yerləşdiriləcəkdir və crowdfunding əsasında vətəndaşlarımız qərar verəcəklər ona kömək etməli. Hər bir müraciət, deməli, bu gördüyünüz ölçü meyarları üzrə prioritetləşdiriləcək. Yəni, müraciətçinin statusu şəhid ailəsidir, yoxsa yaralanan hərbi qulluqçu və ya dövlət orqanı əməkdaşıdır. Fonda ilkin müraciətidir, yoxsa növbəti müraciətdir. Himayəsində 18 yaşada olan uşaq sayı var və yaxud da 3 nəfərdən azdır və ya 3 nəfərdən çoxdur. Dövlət təltifi var və ya yoxdur. Ailənin aylıq gəliri, ailədə əmək qabiliyyətli şəxsin sayı və bugünə qədər dövlət tərəfindən hər hansı dəstəyin olub-olmaması. Yəni, bu deməli, meyarlar üzrə hər bir müraciət prioritetləşdiriləcəkdir. Ülvi Mehdiyev fondun vəsaitinin formalaşdırılması, idarə olunması və ondan istifadə qaydasını da açıqlayıb. ASAN-ın sədri Yaşat fonduna ümumi nəzarət həyata keçirmək üçün 11 nəfərlik himayəçilik şurasının yaradıldığını, amma qurulacaq sistem vasitəsilə 50 milyonluq azərbaycanlının bu fonda nəzarət edə biləcəyini deyib. 11 nəfərlik şuradır, hansı ki, indi o şura mütəmadi olaraq fondun vəsaitinin yığılmasına və onun xərclənməsi istiqamətlərinə nəzarət edəcəkdir. Amma bütün 50 milyonluq azərbaycanlılar əslində bu fondun ictimai nəzarətini həyata keçirə biləcəkdir. Yəni, elə bir sistem, platforma yaradacaq ki, burada rahat köçürülən iyanələr, iyanələrin məbləği, xərclər, xərclərin təyinatı açıq aydın görünəcək və hər kəs ümumi bunu izləyə biləcəkdir. Azərbaycan Respublikası Beynəlxalq Bankında artıq 4 valyuta üzrə deməli, hesab açılıbdır. Manat hesabı, dollar hesabı, euro hesabı və rubl hesabı. Burada əsas məqsəd vətəndaşlarımızdan çoxsaylı müraciətlər daxil olurdu hökumətdə, dövlətə. Yəni, hər kəs bir yardım etmək istəyir, necəsə öz faydalılığını göstərmək istəyir. Və bunun üçün bir vahid mərkəzləşmiş bir platforma ehtiyac var idi və Cənab Prezident vətəndaş cəmiyyətindən gələn bu təşəbbüsləri qiymətləndirərək belə bir fond yaradıbdır. Qeyd edək ki, Prezident İlham Əliyevin fərmanı ilə Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək olaraq Yaşat fondu yaradılıb.